Bakıda ilk biosmart dayanacaq quraşdırılıb. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə ilk belə dayanacaq pavilyonu Heydər Əliyev mərkəzinin yaxınlığında quraşdırılıb. Hal-hazırda bu dayanacaqdan 1, 2 və 13 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar keçir. Sərnişin axını baxımından əsas cəlb etmə məntəqələrindən hesab olunur. Pavilyon günəş enerjisi ilə çalışır. Burada dezinfeksiya duşu quraşdırılıb ki, bunun sayəsində də müəyyən olunan vaxt aralığında avtomat rejimdə dərman məhlulu səpilir. Mobil qurğular üçün enerji portalının olduğu pavilyonda Bakıkart ödəmə terminalı da var. Biosmart avtobus dayanacaq pavilyonunun quraşdırılması ilə digər bir layihənin də icrasına start verilib. Layihə əsasən paytaxt ərazisindəki dayanacaq məntəqələrinin hər birinə individual olaraq adlar veriləcək. Adlar əsasən dayanacaq məntəqələrinin yerləşdiyi məkana, həmin məkanda olan mədəni tarixi və digər əsas obyektlərə uyğun olaraq müəyyən ediləcək.